Artan dan xəstəliyinin yoluxma hallarına görə fövqəladə vəziyyət elan edilib. Puerto Rico Səhiyyə Nazirliyi ölkədə dan qızdırması hallarının artması ilə bağlı açıqlama verib. Açıqlamada ilin əvvəlindən bu yana ölkədə ən az 549 dan qızdırması hadisəsinin aşkarlandığı, əksəriyyətinin paytaxt San Juan şəhərində olduğu, 340-dan çox insanın isə xəstəxanada müalicə aldığı bildirilib. Səhiyyə Naziri Carlos Millado mövzu ilə bağlı verdiyi açıqlamada bu il dan qızdırması hallarının rekord sayına çatdığını bildirib. Ümumdünya Səhiyyə Təşkilatının Tropik Xəstəliklər bölməsinin direktoru Roman Velayutan fevral ayında açıqlayıb ki, 2023-cü ildə dünyada 5,5 milyondan çox dan qızdırması hadisəsi aşkar edilib. Xəstəlikdən 5000 nəfər ölüb. Dan qızdırması tropik və subtropik bölgələrdə baş verən xəstəlikdir. İnsanlara ağcaqanadlar vasitəsilə keçir. İnkubasiya dövründən sonra ümumiyyətlə yüngül qızdırmaya səbəb olan xəstəlik bəzi hallarda ölümlə nəticələnir. Xatırladaq ki, Səhiyyə Nazirliyi 2023-cü ildə Azərbaycanda dan xəstəliyinin yoluxma riskinin olmadığını qeyd edib.